Ölkə ərazisində tətbiq olunan sərt karantin rejimi dövründə əhalinin sağlamlığının təhlükəsizliyinin təmin olunması məqsədi ilə Bakı metropolitenində qatarların hərəkəti 5 avqusta dək dayandırılıb. Metronun fəaliyyətinin dayandırılmasının ardından paytaxtda sərnişin daşımalar müntəzəm və ekspres xətt avtobusları ilə həyata keçirilir. Həm müntəzəm, həm də ekspres marşrut xətləri üzrə avtobuslar arası interval sərnişin axınına uyğun tənzimlənir. Eyni zamanda mümkün sərnişin sıxlığının qarşısını almaq məqsədi ilə ekspres xətləri üzrə ehtiyat avtobuslar buraxılıb. BNA həm də bu günlər normal yay rejimi ilə müqayisədə xəttə təxminən 15-20% artıq avtobus buraxdı. Belə ki, əgər xəttə 1400-ə yaxın avtobus buraxılırdısa, bu gün bu sayı 1900-ə yaxındır. Bunun başlıca səbəbi təbii ki, ictimai nəqliyyatda sıxlığın aradan qaldırılmasıdır. Eyni zamanda avtobusların düzgün təşkil olunması həm də sərnişin axını baxımından olduqca vacibdir. Hazırda olduğumuz nəqliyyatın integrə idarə etmə mərkəzində bu istiqamətdə çox mühüm tədbirlər həyata keçirilir. Monitorlar vasitəsilə mən göstərmək istərdim ki, gün ərzində sərnişin tələbatı yüksək olan avtobus dayanacaq məntəqələri nəzarətdə saxlanılır. Səhər və axşam saatlarına uyğun olaraq sərnişin tələbatının yüksək olduğu dayanacaq məntəqələri dəyişə bilir. Əgər səhər saatlarında biz daha çox Əhmədli, 8-ci kilometr, Qaraqarayev prospekti istiqamətindən, şəhər mərkəzindən sərnişin axınını müşahidə ediriksə, axşam saatlarında tam əksinə şəhər mərkəzindən bu istiqamətlərdə, ətraf kənd və qəsəbələr istiqamətində sərnişin axını müşahidə olunur. Nəqliyyatın İnteqrə İdarə Etmə Mərkəzi tərəfindən dediyimiz kimi ən çox sərnişin tələbatı olan dayanacaq məntəqələri nəzarətdə saxlanılır və sərnişin sıxlığı qarşısının vaxtında alınması üçün dərhal ərazidə olan əməkdaşlarımıza, nəzarətçilərə məlumat verilir və yaxın ərazidə ehtiyat avtobuslar saxlanılır. Bilirsiniz ki, hər gün ekspres xətlər üzrə 100 avtobus xəttə çıxarılır və 100 avtobusdan əlavə bir o qədər sayda avtobusla ehtiyat olaraq saxlanılır və həmin ehtiyat avtobuslar tələbat olan istiqamətlərdə sərnişin daşımalarına cəlb edilir. Və onu getmək istəyirəm ki, ehtiyat avtobuslarının sərnişin daşımalarına cəlb olması öz-özlüyündə əslində çox çətin bir prosesdir. Çünki sürücü dərhal bir xəttdən digər xəttə keçirilir və bu marşrutun sürücüyə tanıdılması üçün əlavə vaxt yox, imkanları burada məhduddur. Amma buna baxmayaraq görülən tədbirlər nəticəsində artıq həm aprel-may aylarında tətbiq olunan karantin zamanı, eyni zamanda son sərtləşdirilmiş karantin zamanı sərnişin daşımaları hər hansı bir ciddi problem yaşanmadan icra olunmuşdur. Eyni zamanda qeyd etmək istəyirəm ki, nəqliyyatın İnteqrə İdarə Etmə Mərkəzindən biraz əvvəl qeyd etdiyim yollara nəzarət olunur və hansı yerlərdə sıxlıq varsa həmin yollarda svetofora yaşıl dalğa tətbiq olunur və tətbiq olunan yaşıl dalğa nəticəsində avtobusların hərəkət etdiyi trayektoriya üzrə artıq yollarda nəqliyyat axını demək olar ki, tənzimlənir. Eyni zamanda avtobusların fəaliyyəti bizim dispetcher məntəqəsi tərəfindən də nəzarətdə saxlanılır. Gördüyünüz hazırda xəritə vahid dispetcher məntəqəsinin istifadəsində olan proqram təminatının bir hissəsidir. Xəritə vasitəsilə bütün ekspres xətlər tam olaraq izlənilir. Hazırda biz M1, M2 üzrə avtobusların hərəkətini izləyirik. Real vaxt rejimində burada avtobuslar izlənilir. Avtobusların hərəkət sürəti, harda olmaları ilə bağlı bütün məlumatlar burada vardır. Və eyni zamanda qeyd etmək istəyirəm ki, vahid dispetcher məntəqəsi vasitəsilə biz sürücülərlə onlayn, yəni real vaxt rejimində də məlumatlandırmanı həyata keçirə bilirik. Əgər sürücülər deyək ki, sürət həddini aşma halına yol verirlərsə, xəttdən yayılma halları varsa, dərhal bununla bağlı onların istifadəsində olan bort kompüter vasitəsilə onlara SMS məlumatlandırma, xəbərdarlıq xarakterli, təlimat xarakterli məlumatlar çatdırılır. Yəni, bütün zəruri tədbirlər Bakı Nəqliyyat Agentliyi tərəfindən həyata keçirilir ki, avtobuslarda hər hansı bir narahatlıq yaşanmasın, sərnişinlərimiz xüsusən mövcud pandemiya şəraitində rahat və təhlükəsiz formada mənzil başına çatdırılsın. Eyni zamanda qeyd etmək istəyirəm ki, bütün bu texniki nəzarət vasitələrinə yanaşı agentliyin ərazidə də təxminən bir 300 nəfərə yaxın bilirsiniz ki, könüllər də, nəqliyyat könüllər də bu işə cəlb olunmuşdur. Nəqliyyat könüllərinin iştirakı ilə də ərazi nəzarət tədbirləri həyata keçirilir. Kamera nəzarəti olmayan dayanacaq məntəqələri xüsusilə həmin könüllərin nəzarətindədir. Müxtəlif rabitə vasitələri ilə birbaşa kommunikasiya qurulmuşdur və xüsusən də səhər və axşam saatlarında belə deyək də çox belə qızğın bir canlı orqanizm kimi iş prinsipi qurulmuş və sərnişin daşımaları həyata keçirməkdədir. Qeyd edək ki, bir daha vətəndaşları ciddi zərurət olmadığı halda evdən çıxmamağa, ictimai nəqliyyatlı insanlar arasında ara məsafəsini gözləməyə, xüsusi karantin rejimi qaydalarına əməl etməyə çağırırıq.